Abi biz Xəzər rayonunun Şimal Dres qəsəbəsinin sakinləri olaraq Azərsu rəhbərliyindən və Avtoyol Nəqliyyat rəhbərliyindən çox xahiş edirik ki, bizim üçün yaşadığımız bu əraziyə şirin su çəkilsin, həm də ki yol çəkilsin. Şirin su, yol və kanalizasiya sistemi çəkilsin ki, yaşayanların rahatlığı üçün. Sizdən çox xahiş edirik bu işi. Əncam çəkəsiniz və bizim rahatçılığımız üçün bu işi görəsiniz. Qardaş, yəni bizdə çox da uzaq məsafə deyil. Götürsək belə bir 200 metr kanalizasiya xətti. Sağdan da gedir, soldan da gedir. Həmçinin şirin su da gedir. Yəni biz xahiş edirik ki, bizə köməkli eləsinlər. Yəni durub acizə qablarla su daşımaqla olmur. Çətinə 15 il, 20 ilə yaxındır biz burada yaşayırıq. Şirin suyun necə olduğunu biz hələ bilmirik. Yəni xahiş edirəm bu işdə bizə köməkli eləyəsiniz. Biz rəhbərlikdən xahiş edib bu işin üstünə çox ciddi düşsünlər, insanların rifahı üçün, insanların yaxşı yaşaması üçün təmin etsinlər bu işi və biz bu işə görə öz təşəkkürümüzü bildirəcək, əgər bu iş görsə rəhbərliyə təşəkkürümüzü bildirəcək və çox güman ki, gözlürük də, inşallah yaxşı olar. Bəli, camaat çoxsa hamısı əziyyət çəkir su ilə bağlı. Duzlu su içməkdən hamısının böyrəkləri ağrıyır. Qabla daşımaq olmaz, çətindir. Baklardan tam gəlir. Burada baka, plasmas baklardan tam gəlir. Çətmək olmur. Yolda da su yoxdur ki, adam gibi su olur. Qaldırlar, maşında bir ton suyu 15 manata gətirir. Harada anlatılır? Çox çətindir. Sudan çox əziyyət çəkir. Yağın gəlir, ambarlarımız dolu, tez-tez. Maşınla çəkir. Onlar da xahiş edirik, bu problemimizi həll edəsinlər. Bizdən, məsəl üçün, burada biz su barəsində çox əziyyət çəkirik. Bakının ortasında yaşayırıq bir su, yol barəsində. Bir 100 metrə yolu, yəni dövlət gücü çatır bunu düzətməyə bilə. Su barəsində çox həqiqətən əziyyət çəkirik. Elə binlər Ərəbistanda yaşayırıq, yəni burada su yox, adı su yoxdur. Maşınla alırıq, hesab elə, o da yayda olmur, sözsüz qalırıq. Bir dənə bu məhəllədə 10 dənə uşaq gedir bu şey əskərliyə. 12 dənə. Vətən var başqa şey. Bunlar nətər deyilməlidir. Daha indi bunlar da körpələr hamısı bu gələcəyin soldatları. Bunlar nətər Mustafa olur bir şey gedib əskərliyə eləsin. Bunlara su vermək lazımdır. Bunlar ki yol düzəltmək lazımdır. Niyə ki bu? Elə biz elə əcülümlə böyüyək, böyüyək. Biz bir böyümüşük. Bunlar böyümüşük. Çünki məsələ bir rahatlıqla böyüsünlər. Değil mi? Bizə xaç edim yolu, bizə də su məsələsini bir balaca həll eləsinlər. Biz dövlətdən başqa heç nə istəmirik. Nə iş istəyirik, nə yardım istəyirik, heç nə istəyirik. Bir də bu yolumuzu suyla, vəssalam. Onu eləsinlər, biz onlara minnətdar olarıq. Prezident bunu işte eləyəcəklər bunu. Hamısı da inşallah. Sağ olun.